Salam hörmətli izləyicilərimiz. Binəqədidə Tır Parkının yaxınlığında 3 otaqlı həyət evimiz satışa çıxır. Həyət evimiz yerdən 5 daş kürsülüdür. Qoşa daşla tikilmiş bir həyət evimizdir. Gördüyünüz kimi həyətin giriş hissəsi buradır. Evimizin kombi sistemini də göstər. Evimiz kombi sistemi ilə təchiz olunub. Yaxınlar. Evimizin həyətində belə bir kiçik ara var. Yəni bura bir çöl əşyalarını yerləşdirə bilərsiniz. Daha sonra gəlin indi evimizin içərisində sizi tanış edeyim. Bura evimizin giriş hissəsidir gördüyünüz kimi. Balaca bir koridordur. İstədiyiniz kimi bura kiçik bir ayaqqabı üçün, qutu asmaq üçün yer düzəldə bilərsiniz. Bura evimizin mətbəx hissəsidir gördüyünüz kimi. Balaca qəşəng bir xurmani mətbəxdir. Evimiz əşyalı satılır, əşyası da satılır. Əşyası satıldığında bu kukla mebeli və kombi evdə qalır, amma əşyalı isə qiyməti tam başqadır. Yəni evimizin qonaq otağı hissəsindən başlayaq. Bura evimizin qonaq otağıdır. Gördüyünüz kimi, yəni normaldır. Nə çox yekə, nə çox balaca deyil, amma qəşəngdir evimizin qonaq otağı da, otaqların yəni böyüklüyü də. Bu evimizin birinci yataq otağıdır. Gördüyünüz kimi əşyalı ola-ola otaq necə geniş görsənir, bir dənə baxın. Evimizin yəni təmiri öz yerindədir, yaxşı təmiri var. Aboylar da yaxşıdır. Bura evimizin ikinci yataq otağıdır gördüyünüz kimi. Otağımız yəni balaca da olsa amma rahatdır. Gördüyünüz kimi əşyalı rahatdır. Bura da evimizin salon hissəsidir. Gəl yaxından çək. Salon də öz genişdir, qəşəng. Evimiz yəni Binəqədi ərazisində, Mehtabada da Binəqədiyə də yaxın bir hissədə Tır Parkında yerləşir. Çənlərin yanının ərazisindədir. Evimizlə bağlı kiminlə sualı olarsa bizə direktə və nömrəmizlə əlaqə saxlaya bilər. Evimiz həm mebelli, həm də mebelsiz satılır. Sağ olun, hörmətli izləyicilər.